İsrail və Həmas arasında əsir mübadiləsi baş tutub. Həmas tərəfindən azad edilən 13 İsrailli məhbus İsrailə gəldikdən qısa müddət sonra işğal altındakı İordan çayının qərb sahilindəki Ofer həbsxanalarından 24 qadın, 15-i kiçik uşaq olmaqla 39 Fələstinli məhbus azad edilib. Fələstinlilər azad edilən məhbusları sevinclə qarşılayıblar. Yüzlərlə Fələstinli azad edilən məhbusları qarşılamaq üçün İordan çayının qərb sahilindəki Betuniya qəsəbəsinə toplaşıblar.